Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya qoşunlarının yaxınlaşması ilə əlaqədar gizli bunkerə təxliyə edilib. Çernigov şəhəri istiqamətində Şimal Operativ Komandanlığı Rusiya Silahlı Qüvvələrinin 20-yə yaxın tankını məhv edib. İşğalçı qüvvələr canlı itki verib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin quru qoşunlarının Facebook səhifəsi məlumat yayılıb. Bildirilib ki, Şimal bölməsi həmçinin Çernigov şəhərinə doğru irəliyən Rusiya texnikasının kolonunu məhv edib. Nəticədə 10-15 civarında texnika zərərsizləşdirilib. Çernigov müdafiəni saxlayır və düşməni məhv edir. 75-ə yaxın Rus qəbərdilib. Rusiya tankları İvankov şəhərindən Kiyevə doğru irəliyir. Ukrayna hərbçiləri Rusiya ordusunun hücumunu ləngitmək üçün Demidov kəndi yaxınlığındakı körpünü partladıb. Rusiya texnikasının hücum marşrutunu dəyişərək Kiyevin 7 kilometrliyində yerləşən Qostomel aerodromuna hərəkət etdiyi əlavə olunub. Hazırda Kiyevdə hava həyəcanı elan olunub. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.